İnşallah. İnşallah xeymegah Hazreti Ali Əsgərdən. Əlimdə təzə günü dönüb gülabə bacı. Əlimdə təzə günü dönüb gülabə bacı. Libasın elə əvəz apar rubabə bacı. Libasın elə əvəz apar rubabə bacı. Lay lay de yatıb oğlu dünyayı atıb oğlu ay misli batıb oğlu acı tez gel lay lay de yatıb oğlu bir de lay. Ahsan, dünyanı yatıp, atıp oğlum ay misli, ay misli, batıp oğlum bacı tez gel, tez gel. Bura bak. Dil açmadı gözəlim, ürəkdə qaldı sözüm. Dil açmadı gözəlim, ürəkdə qaldı sözüm. Çəkərdə üç fərqi axırdı qara gözüm. Bura bax, pozuldu halı bacı, saraldı yasəməni. Əlimdən al badamı, qolum yoruldu məni. Zeynep elimden al balamı, kolum yoruldu benim. Ama da sen Broziya, gel cami cine coştu kızlarım, ola hoştu sehgani. Yeri boşdu ayzın, ha ha aman aman aman. Bilmiyəm bu gecəni hacət ilə gəlibsən, əvvəli məclisdən qəribə göz yaşı tökübsən. Babel hava içti, bunu da okuyam, hacetimi isteyesin. Zeynep can, nenem evezi. Yokum di çare yolu, kedim ben indi hara. Tiçan batıp günüme, olup boğazı yara. Adın kitab-ı gəme, balamda qeyd elədi. Su üstə oçu onu, sitəmlə seyd elədi. Lay lay de, lay lay de, yatıb oğlum dünyanın
gariban lay lay desiniz. Bir de de lay lay de ay Zeynep dünyanı. Yadıma düştü merhum ustad Rüzzemin. Hele sine vura vura ağlayalım. Yorgundu bana, vermeyin elden hele Zeynep. Yahvar yasak, belçe yatıp dincele Zeynep. İndi gözler zemine bir lay lay demeden neneme bezi. Lay lay de. Yatıp oğlum dünyanı yatır. Dünyanı. Ay misli. Yatıp oğlum acı çeker. Acı çeker. Güzel baharıma bak, sepere gemde vücut, süzen sitarıma bak. Bacı kardeş eledim, bacı kardeş şi hoş kolgu, şi genç bir gayanı. Geldiler kheyme şahaniye, pozgun ruhsat, buyurdu neneme bezi Zeynep. Ben rubabın kheymesine bu halde gidem menem. Ama senden kahş ediyem, sen kabağa düşesen. Açtı dil tesliyete, şah özü yetti guftar. Allah hiç nenenin reyne bala dağılma. Ele çürbabı gördü, evvelin cümle içi dedi bondu. Tikme göz yollara, töhme yüzüve göz yaşını. El yasgar analar içine ucattı başını. Ah bah bah bah, kurban olum sana, hanım edebe kurban olum ben. Doğrudan da o şey okşamadı, ağlamadı, o şey bağlamadı, ağlayıp sana bize garibe, güzel bir zeminedir, ruhun şadan diyen ben. Dedi, öyle ki abi cümlen dedi Rubab, şermen diyem senden. Baktı baktı, hanım Rubab, Ebu Abdillah'ın o pozgun halına. Ezledi ağacan, özüm de sana kurban, balam da sana kurban. Bu ne hami ezberdi Üstad Müzevi, doğrudan da kıyamet edeyim. Erzilədi ağacan, qoçun yaraşığı var, mən vəli quzu verdim. Vəli sən ağasan, özgə bun sarə, küləş. Ay cazəvin sönə gər, mən də başı və dolanım. Hatırın olsa mükedder, ebeden ağlamaram. Demerem esger adın dilde, ürevde ağlamaram. Gerem ecerde desin, başına mep bağlamaram. Oh,
garibe mahfile yusun El yasgar adı gelen yerde mecer Olar bir tefavüt olasın Bu ceryanlar oldurucu umuyor Mən olmaz şey özümün rəymişsər Məxsusən biləxərə xanım rubabə söz yetişəndə Şam-ı garibandan ərz edəm Gecə hamı rahat yap Rahat ki, nə ərz edəyim, məcburdular Oğad vırılmışdılar Şam-ı garibanda, yorulmuşdular Hanım Zeynep diye gördüm Allah o yorgun balalar kollarım bağlı şeyleyipler. Ela aram yatıblar ama bir dene bu balaların içinden bu oğlu ölen nenelerin ceminden bir dene sızıntı ucaldı. Dedim Allah görersen gecenin bu vakti kimdi bilen alem. Durdum gördüm rubabidi ellerim koy boyana yüreğim. Nene bu ne derdi geldi, niye bilirim? Erz eledi hanım, gün batan togeyim, nene su verdim, suyu içmişem. El asine mesut geldi. Hanım, kalbimi asgarım olsaydı, gemim bölmezdi. Sütüm gerdine dolsaydı balam ölmezdi Yandım ay balam Vay balam Gol vermiş bir tez bu taraf Ama sizin bazen bazı halınız vardı ki Bir xas bir acib hal Bunu da okuyam hamuzun tarafından Her ne istiyorsunuz Məmulən, Hacı Rəhim Heydərim, Allah rəhmət eləsin, o deyərdi, deyərdi, oğlu ölən nənənin bəzi sözlər dilinə gələr. Deyərsən, bu elə nənədən olandan şahidmiş. Çünki oğul dağı ona çətindir. Hətta danışmayan nənəni də danışdırır, dinməyən nənəni də dinlədir. Dedi, Əli, 6 aydır məni rağib eləmişdin özünü. Qəlbidə qüssəm olan vəxtə baxardım yüzüvə. Bu gecə harda qalıbsan? Nənə qurban gözüm. İtiribsən məni, olma yerimi bilməyəsən. Ya göləysən ki, qərarım deyəvim, gəlməyəsən. Sonra özü özünə cevab verəndi, Əli biliyəm, niyə gəlməyəsən. Həqli sən gəlməyəsən, çün səni xoş saxlamadın. Kur olunca gərək ağlaydım, oğul ağlamadım. Əlvi bağladım əmma, yar onu bağlamadım, ay babam. Lay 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 lay. Selamu aleyke ya seyyidi ve mevla ya abdillah